Rusya qüvvələri bəzi istiqamətlərdə elit birləşmələrin resurslarının kəskin azalması səbəbindən müdafiə keçirlər. Bununla bağlı işğalçılar Ukrayna silahlı qüvvələrinin əks hücum əməliyyatı zamanı mühasirəyə düşməmək üçün öz mövqelerini saxlamağa çalışırlar. Bunu Ukrayna Xarici Kəşfiyyat Xidmətinin keçmiş rəhbəri ordu generalı Nikolay Malamuş deyib. Bu istiqamətlərdə müdafiəni saxlamağa məcburdurlar. Çünki Ukrayna ordusu cinahlardan və ya arxadan zərbə endirə bilər. Bu durumda bu dəstələr tam mühasirə veya yarım muhasiriye alınacak. Malamuş'un kanaatine göre Ruslar öz kurşunlarıyla manevr etmeye ve ihtiyatlar formalaşmaya çalışacak. Bununla bile general hesab edir ki, elit birleşmeleri bərpa etmeye çalışırlar. Çünkü Ukrayna el sücuma geçende Ruslar təkcə hərbi deyil, həm də siyasi baxımdan məqlub olacaklar. Hərbi elita məhv edildikdə, effektiv əks hücum əməliyyatı üçün alternativ olmayacaq. Resurslar həm Bakhmut, həm Avdiyev, həm də Ukraynanın işğal altında qalacağına söz verən Putinin özü tərəfindən itiriləcək. İşğalçılar Ukraynanın əks hücumuna qarşı qüvvə toplamaq əvəzinə kiçik qəsəbə və kəndləri ələ keçirmək üçün mənasız cəhdlərini davam etdirirlər. Malamuşun fikrincə, hərəkətlərin bu məntiqsizliyini Putinin iradəsi diktə edir. Putinin problemi planlarının həyata keçməməsidir. Qoşunları bütün Donetsk və Lugansk vilayətlərində nəzarət ələ keçirə bilmədi. Xarkov vilayətində də uğuru qazana bilmədilər. Ona görə də nəyin bahasına olur olsun, bütün gücünü bu məqsədlərə çatmaq üçün irəli atır. Hərbiçiləri bunu edəcəklərini deyirlər. Amma alınmır. Putin özü də küncə sıxışdırılıb və oradan çıxa bilmir.